Sentyabrın 15-dən bugünə qədər şagirdlər arasında 14758 nəfər koronavirusa yoluxub. Təhsil işçiləri arasında yoluxma sayı isə 7090 olub. Distant təhsil bugün bizim seçimimiz yox, verilmiş vəziyyətdə ən yaxşı həll yoludur, deyən təhsil naziri briefing zamanı bildirdi ki, yanvar ayında 6 milyon 200 min onlayn dərs keçirilib. Sentyabr-yanvar ayları arasında isə 3000 teledərs təqdim edilib. Teledərslər format olaraq heç olmasa minimum olsa da həmin şagirdə davamlı təhsildən yayınmamağa imkan verir deyə düşünürəm. Yəni teledərslərin olmamasından olması həmişə yaxşıdır və bu yəni bu da yüzlərlə insanın əməyi nəticəsində ərsəyə gəlir və rəqəmlərə baxsaq bizim 2000 deməli sentyabr ayının yanvar ayından 3130 teledərs şagirdlərimizə təqdim edilib. Bu teledərslərə ümumilikdə 12 milyondan artıq baxış olub. YouTube kanalında, video az saytında isə 6 Eduaz saytında 6.5 milyon baxış olub. Yəni bunlar kifayət qədər istifadə olunan resurslardır. Yəni mənim deməyim ondan ibarətdir ki, əgər bu teledərslərə yalnız internet üzərindən 12 milyon insan baxıbsa, yəqin ki televiziya 12 milyon insan yox 12 milyon dəfə baxılıbsa, televiziya tərəfindən dəfələrlə daha çox insan baxıb və bu daha çox dəfələrlə daha çox öyrənmə deməkdir. Və biz bunu da uğur hekayəsi kimi düşünürəm qəbul etməliyik. Təhsil naziri həmçinin təhsil haqqı məsələsinə də aydınlıq gətirdi. Bildirdi ki, təhsil haqqının ləğv edilməsi ilə bağlı fikirlər səsləndirilir. Əgər elə olsa, biz rəqabət prinsipindən uzaqlaşmış olarıq. Abituriyent hansı mənada və nə üzərində rəqabət aparmalıdır? Bu abituriyent baxımından. Universitet baxımından baxaq. Bu gün universitetlər daha yaxşı olmağa çalışırlar ki, dövlət sifarişində olan tələbələri cəlb etsinlər. Əgər universitet üçün bunun heç bir fərqi yoxdursa, yəni olsuz da, yəni bu olduqca mənə elə gəlir ki, vacib məqamlardır və biz emosional davranıb müəyyən mənada bu cür emosional qərarlar yox, daha dərin və təhsil siyasətinin uzun müddətli hədəflərinə çatan qərarlar da verməliyik və yaxud bu qərarları başa düşməliyik. Bugün əgər təhsil haqqı orta hesabla 2500 manatdır Azərbaycan ali təhsil müəssisələrində, bakalavr səviyyəsi üzrə, bəzi regional ali təhsil müəssisələrində bu hətta daha aşağı qiymətdir, deyək 2000 manatdan da aşağıdır. Təbii ki, ali təhsilin qiyməti 500 manat olarsa, daha çox adam ali təhsil almış olacaq. Amma bizə o ali təhsilli insanlar uzun müddətli vədədə iqtisadiyyatımıza və bizim gündəlik rifahımıza hansı əlavə dəyəri qatacaqlar sualı məncə daha vacib sualdır. Qeyd edək ki, fevralın 1-dən ölkənin bütün ərazisində məktəblər açılır. İbtidai sinif şagirdləri və məktəbə qədər hazırlıq qrupları üçün məktəblərdə dərslər qismən bərpa edilir. Fevralın 1-dən 1-ci sinifdən 4-cü sinifə qədər əyani təhsil iri şəhərlərdə, o cümlədən Bakı, Sumqayıt və Abşeronda həftədə 3 dəfə olmaqla, digər bölgələrdə isə həftədə 4-5 dəfə bərpa olunmasına qərar verilib.